Sevgili Səyyad, Əliyaroğlunun anası Səyyad Şəhla Ərzuman qızı. Çox hörmətli şəhid valideynləri, qazilər, əziz cəllabadlılar, dəyərli qonaqlar, hamınızı salamlayıram. Mən Səyyad Şəhla Ağa Hüseyin, şəhid Ağa Hüseynli Səyyadın anasıyam. Onu da deməliyəm ki, mən üç qəhrəman, üç vətənpərvər övladın oğlun anasıyam. Böyük oğlum Ağa Hüseynli Ziya 2016-cı ildə aprel döyüşlərində iştirak etmiş və 27 sentyabr 2020-ci ildə böyük vətən müharibəsində iştirak etmiş, həm yaralanmış, qazi olmuş, həm də ki bu döyüşün iştirakçısıdır. İndiki savaşda da, yəni Ali Baş Komandamız, Prezidentimiz İlham Əliyevin ilə yenidən antiterror əməliyyatında yenidən iştirak etmiş və hal-hazırda cəbhə bölgəsindədir. İkinci oğlum Salih Ağa Hüseynli isə polis akademiyasını bitirmiş, hal-hazırda Cəllabaddan polis çalışır. Kiçik oğlum isə son beşiyim Ağa Hüseynli Səyyad isə döyüş yolu Füzulidən başlayaraq son döyüşü Qubadlı rayonu, Qubadlı şəhəri istiqamətində olmuş və orada qəhrəmancasına döyüşüb şəhadətə ucanmışdır. Bəli, bugün 27 sentyabr anım günüdür. Biz analar ümumiyyətlə bir millət olaraq, bir xalq olaraq bugünkü günü heç bir vaxt biz yaddan çıxartmamalıyıq. Biz fəxr eləməliyik ki, bu üstündə gəzdiyimiz torpaqda, aldığımız nəfəsdə bizim şəhid balalarımızın da əməyi var. Yəni onlar, biz millət olaraq onlara can borcumuz var, qan borcumuz var. Çünki əgər biz bu torpaqda gəziriksə, biz deməli şəhidlərə borcuyuq, qazilərə borcuyuq. Cənab Prezident yumruğunu vurarkən o 3000 dənə şəhidin yumruğu idi. Və bu müharibədə də elə məhz ona görə də qalib gəldik. Kimliyindən, vəzifəsindən asılı olmayaraq bir prezidentin çağırışı, vətən dardadır çağırışı ilə hamı ayağa qalxdı və vətəni mənfur düşmənlərdən xilas etdi. Torpaq uğrunda ölən varsa vətəndir. Bəli, əgər biz torpağın uğrunda ölməyi bacarırıqsa, deməli, biz millət olaraq öz vətənimizi mənfur düşmənlərdən son damlasına qədər, son qarışına qədər torpaqlarımızı təmizləməyə qadirik. Biz övladlarımız öz vətənə, anasına məhəbbətini bildirmək üçün ayağa qalxdılar. Nə yaxşı ki, biz bu cür qəhrəman, qorxmaz, cəsur şəhidlərimizin anasıyıq. Biz bunlarla fəxr edirik. Deyirlər ki, oğul düşmən çəpəridir. Bəli, onlar öz cavan canlarını millətinin, xalqının, analarının, bacılarının yolunda sipər etdilər və düşmənə qalib gəldilər. Biz son damla bir qarışa qədər torpaqlarımızı düşmənlərdən azad edəcəyik. Biz bütün müharibələrdə qalib gəlmişik və yenə də qalibik. Və biz söz veririk ki, bir qarış torpaqlarımız qalınca bizim əgər qəhrəman övladlarımız varsa, biz analar, qürurlu analar varsa, bir qarış torpağımıza qədər bizim övladlarımız almalıdır. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan. Əziz analar, mən bir öz övladlarınızın dilindən bir şey söyləmək istəyirəm.